Savunçu qəsəbəsi 155 nömrəli məktəbin hardasa bir 400 metr məsafəsində, həmçinin Vağzanın da arxa hissəsinə düşür. Təmirli bir həyət evimiz çıxıb satışa. Gördüyünüz hamam otağı, sanitar qovşaq. Həyətyanı sahəsi yoxdur. Bu formada giriş. Belə bir yataq otağımız. Kvadratları böyükdür. Kommunalların hər biri qaydasında, sənəd bələdiyyə. Pəncərələr qarşıya baxır. Təmiri yeni tamamlanıb. Növbəti bir otaq, qonaq otağı və belə bir yataq otağımız. Ümumilikdə 3 otaqdan ibarətdir. Mətbəx hissəsi də ayrı yerləşdirilib. Dediyim kimi sənəd bələdiyyə, kommunalların hər biri qaydasındadır. Qiymət ekranda qeyd olunacaq. Xoş izləmələr.